Üzeyir Əlizadə, iqtisadçı, ən gənc yaşlarında, bəlkə də dünya tarixində ilk ən gənc qəzet təsisi olmuş. 18-19 yaşlarında yazıçılığına məşğul olmuşam, araşdırmaçılığına məşğul olmuşam. Məni və millətimi, vətənimi düşündürən bütün sualları düşünürəm və mən kiməm sualını daim axtarıcı. Milli yoxsa təbliğə inmək? Daha çox klassik. Klassik. Hansı yöndədir? Ailə qurmaq yoxsa karyera? Ailə həyatın tərkib hissəsidir. Karyeri özümüzü sonra da düşündüyümüz. Sevmək yoxsa sevilmək? Kimlə necə lazımsansa ol. Çay yoxsa qəhvə? Fəsillərin özünün bir rəngi var da, qırmızı. Qırmızı deyəndə yazda bir rəng olur, qışda bir rəng olur. O baxır, süfrədə hansı rəngi görmək istəyirsən. Avtobus yoxsa təyyarə? Məsafəni yaxınlaşdıracaqsansa, sürət, nə varsa sürət. Ömür qısadır. Qarlı yoxsa günəşli hava? Mübarizəni seçirsənsə qarlı hava. Yox, talə ilə başlansa günəşli hava. Köçəri yoxsa oturaq? Millətim ardadır sonra. Vətən anlayışı mənim üçün suallar qoyulur ki, vətən nədir sənin üçün? Vətən mənim üçün millət anlayışıdır. Mənim millətim əgər Ağcaqum səhrasında da mənim doğmalarım, millət yəni mənim doğum varsa, o da mənim vətənimdir. Mənim üçün vətən bir daş, qaya, dağ hadisəsi deyil. Ona görə də köçər. Keçmişə dönmək, yoxsa gələcəyə getmək? Möcüzələrə inanmıram. Keçmişə dönməyəcəyik, əfsuslar üçün. Günü gələcək. Ət, yoxsa tərəvəz yemək? Əslində, bizim yaranışımızda, insan yaranışında, insan quruluşuna baxanda, onun hansı mahiyyət daşıdığını biz bilməliyik də, bizim dişlərimiz əslində ət çeynəmək dişlərə deyil insanın. Daha çox üyüdücüdür. Dişlərimizə fikir versə insan dişlərinə, o daha çox üyüdücüdür. Yəni, anatomiyasında, yaranışın mahiyyətində paxlalı bitkilər, meyvə, tərəvəz göstərilir. Təbiətdə olan doğal. Əlbəyaxan yoxsa silahla? Beyinlə, ağılda. Hər kisində məqlubiyyət tərəf var, hər kisində məqlubiyyət. Qələbələr beyinlə olur, ağılla olur, döyüşlə olunur. Can sağlığı yoxsa var dövlət? Ümumiyyətlə, var dövlət anlayışı abstrakt anlayışdır. Gölün közü tox olacaqsan. Nə qədər gölün közü tox olsan, bir o qədər varlısan. Təbii can sağlığı, bilməyəm. Yad planetli ilə rastlaşsaz, qonaq edərdiniz, ya qonaq gedərdiniz? Çox istərdim görüşüm. Azərək əfsuslar ki, möcüzələrə inanmıram. Birlikdə, yoxsa tək başına işləmək? Tək başına. Çünki orada qərarları özüm verirsin. Kollektiv də isə çoxluqdur. Hər bir insan bir qərar verə bilər. Bir sözdən bir yanlışlıq buraxa bilər. Səmi ola bilməz. Tək başına. Bütün uğurlar oradan başlayır. Dostlar yoxsa qohumlar? Vaxtını onunla öldürəcəyən, yox dirildə biləcəyən adam. Musiqi yoxsa rəsim? Ovqatımın halı hansının ritmləri ilə, rəngi ilə eyni təşkil edib, haraylaşıb görüşməyinə asılıdır onu. Gecə yoxsa gündüz? Hər kisinin içində var olmaq. Daha çox gecələrə kədərlə, qəmli musiqilər bəstələr, şeirlər yazılır. Atalar da deyib, gecə xeyrinəsə səhərin şəri yaxşıdır. Ruhunu yaşamaq istəsən gecə, həyatını yaşamaq istəsən, reallığı yaşamasın gündüz. Ox yay, yoxsa tüfəng? Oxu atmağa bacarsan, oxu. Foto, yoxsa video? Nostaljidən foto. Bu gün üçün, yaşamın üçün video. Fikir söyləmək üçün video. Foto daha biraz
qədimlik var da, nostalgiya var fotoda. Görürsünüz, biz başdaşlarına da şəkillər vururuq. Videonun nəsə bir rolçlar qoymuruq ki, orada. Hə, danışarsan, videonu danışarsan, məsələn, biri rəhmət edirsən, xatirələrini daşma o video, belə deyək, bir rolikidir, xülasəs. Ancaq fotoda rəbədilik var, daşlar var, onlar da yazılardır. Əvvəllər yeri gəlmişsən, foto deməkdə şəkil, basma şəkillərin yazılar olubdur. Hə, orada tutalım ki, Qobustanda daşlarında rəqs, hadisələr ancaq şəkil formasında. Demək, foto. Foto daha əbəddir. Şərq yoxsa qərb? Hər kimiz uydurmuş. Şərq deyil, qərbdən yoxdur. Qərb, şərq deyil, şərqdən yoxdur. Bəyənmir qərbi. Qərb də mənim üçün bu bəşəri bir yerli vazlıqdır. Bir yerli pərəslikdir. İnsan insandır, fərqi. Kitab oxumaq yoxsa film izləmək? Əgər yox, məndən gedirsiniz, bu tərikçisi. Yox, birini seçərəmsə, o da bayaq suala cavab verdim ki, ovqatıma baxar. Əgər bir film izləyərəmsə, istəyərəmsə, biraz belə deyə də tələskənlik istəyərəmsə, hadisəni tez qavrayım, videoya baxarım, kinoya baxarım. Yox, əgər bir hər hansı bir məsələn, elmi araşdırmadı, mahiyyətən gedirəmsə, kitabla verəm. Zatən kino da kitabdan da olubdur, yaranıbdır. Göyün üzü yoxsa suyun dibi? Şəhriyarın bir yaxşı şeiri var, deyir, Allah məndən bu gecə, səndən yuxarıda heç kim yoxdur, məndən da aşağıda. Şəhriyar, Məhməd Hüseyin Şəhriyarın şeiridir. Əgər Məhməd Hüseyin Şəhriyarındır, deyir, Allah bu gecə səndən yüksəkdə heç kim yoxdur, məndən da aşağıda, möhtəşəm şeiridir. Bu ikisi var. Ağıl yoxsa qəlb? Hissini yaşamaq istəyirsə qəlb, həyatını yaşamaq istəyirsə ağıl. O səbəbdən də hissi yaşamaq istəsəm qəlbi tutacam, həyatımı yaşamaq istəyirsə, reallığı yaşamır. Həyatımı yaşasam sağlam. Qəlb hissin ifadəsidir. Yəni, romantik ola bilərsən, duyğulu ola bilərsən. Bunlar sənin həyatının yaşamını poza bilər, hisslərə qapıla bilərsən. Ancaq ağıl kəndirbaz necə ipdən gedir, büdürüyürə, qoymur büdürüyəsən. Yəni, o hisslər uzaqlaşdırır. Siz görürsünüz, kəndirbaz İpə qalxanda bir kəndirbazlığın bir sirli var. Sirri var ki, o niyə daha çox yıxılmırlar? Hər zaman onlar ipə çıxdısa, ən son nöqtə var ya, ayaqları atıb, ona baxırlar. Ağıl, sonum, ara gedirəm. O hissə baxsa, qəlbə baxsa, qırağın səs günü alıcılara, göz getsə yıxılacaq o. Həyat da budur. Sonda, sonun baxacaqsan. Bir hadisəyə başladın, bir prosesə başladınsa, sonuna baxacaq, ən son nöqtəyə göz viziləyəcəksən. Digər fikrin yayınsa, yıxılacaqsan orada. Ona görə, ağlı, həyatı yaşamasın. Yıxılmaq istəmirsənsə, hissin yox, ağlı, qəlb. Dağlar, yoxsa dənizlər? Hər üstü yaranışın möcüzəsidir. Dağda, dənizdə, mənim üçün dağlar. Varlıqlı olsaydınız şəhərdə, yoxsa kənddə yaşamağa üstünlük verərdiniz? Mən zatən varlıyam, nə mənədə, görünüş özüm toxdur mənim. Ona görə mənim elə bir problemim yoxdur. Bayaq sualca dedim, qəlbimi biraz alçaq könül tutacaqsan. Valla, hər kim, onda sən dünyanın varlı insansın. 100 manat da sənin üçün bəs eləyir. Yox, əgər qəlbin parimardırsa, böyük, var dövlət eşqindəsənsə, mənasız, onda milyardın da olsa kəsibsən. Yəni, sən arzularıva çatmır o milyard. Hə, sualca gələndəsə, biz necədir? Hamı deyir, kənd yumurtası istəyirəm, kənd toyuq istəyirəm, kənd qaymaq istəyirəm, ancaq heç kim kənddə yaşamaq istəmir. Gəncliyi şəhər, yaşlılığı şəhərdə, kəndə olur. Şəhərdə nə deyir, şəhər sənə ilişkin formalaşırsan, sosiallaşırsan, institutdur, budur, budur, budur. Sonunda artıq özünə qayıtlanda kənd, öz ruh halında, ağıl halın. Gəncliyə biraz hisslər halı olur axı, daha çox görünüşlər, hərəkətlər, dinamikalar. Kətdə isə artıq aqillik dövrüdür. Demək, görünür kəndin mahiyyəti odur. Ancaq komforta görə şəhər. Uzaqdakı yaxın, yoxsa yaxındakı uzaq? Harayına tez çatan. Harayına kim tez çatacaqsa. Həm ürək harayına. Burada bir sual işləşdik. Ürək harayı yoxsa fiziki haray? Məncə ürək harayına yaxın olan var. Tardadısı ol.
Projeniz yaxşı projedir, maraqlıdır. Və ən gözəli də oldu ki, sualları müsahibizə bildirmədiniz. Çox gözəl. Mən soruşdum ki, belə bilirsiniz, dedilər ki, olmaz qətiyyə. Bu doğrudur. Belə sualların qarşısında oturmaq üçün biraz mənanın yanında olmağı bacarmalısan, mahiyyətin fövqündə olmalısan. Bir fundamental düşüncən olmalıdır. Səhv də olsa, düz də olsa fundamental olmalıdır. Təbii ki, o müəyyən seçimlər ola bilər, insan fikirləşə bilər, bu yaxşıdır, bu yaxşıdır. Bəzən üçün ikisini də götürmək istəyirsən, bəzən görsən ki, ikisini də imtina eləmək istəyirsən. Maraqlı suallardır, çox gözəl suallar hazırlamışdır. Sən fəlsəfi suallardır, həm real həyat suallardır, həm his suallardır, həm ağıl tələb eləyən suallardır, uzun müddətli yaşam müşahidələr tələb eləyən suallardır, bilgi tələb eləyən suallardır. Bir də çox saf suallarınız var ki, insan özünə bir-bir lovalov ver, cavab verməli. Sizə təşəkkürümü bildirəm, var olasınız.